Xocalı rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən reyd zamanı sürücülük hüququ olmadan avtomobil idarə edənlərə də rast gəlinib. Bez praf sürür də əzizim, qardaşım, bir dənə xahiş edirəm otur orada. Onun hüquqsuz sürür o maşını. Hüququ yoxdur onu sürməyə. Mən uşağımı xəstəyəmişəm. Sən uşağın olsun, ey gərdən əzizim. Onun hüququ yoxdur. Sərxoş olub sükan arxasında əyləşənlərə də. Çiçir sonu. Çiçir sonu. Çiçir hafta maşını idarə eləmək olmaz. Çiçir sonu. Sən de şöyle. İşte de bir gözlüyə bölünür ama. Hələ qaydanı pozduğu ilə razılaşmayanlar da olub. Bir dənə xahiş edirəm də, xahiş edirəm. Qolunu çəkin gedin. Əvvəl qaçıb baxdığımızda almasın. Bəli. 339.1 protokol açılıb. Gedib texniki başına keçərsən. Texniki başına keçmədiyiniz üçün yazılıbdırsınız. Xahiş edirəm bir dənə qol çəkin gedin. İstirahət zonası olduğu kimi Xocalı rayon polis şöbəsinin xidməti ərazisində Görənbor rayonu Şahıcı kənd kəsəbəsində tərəfimizdə mütəmadi reydlər keçirilərək sərxoş sürücülərə qarşı mübarizə aparılır. Eyni zamanda texniki baxışdan keçməyən nəqliyyat vasitələri və üzərində cərimə olan nəqliyyat vasitələrinə qarşı da mübarizə aparılır və bu günləri tərəfimizdən bir neçə sərxoş sürücü aşkarlanıbdır, cərimə cəzasına qoyulub və əməkdaşlar tərəfindən çoxsaylı inzibati protokollar tərtib edilibdir. Gecə saatlarına qədər davam edən reyd zamanı 5 sərxoş sürücü saxlanılıb. Ümumilikdə yol hərəkəti qaydalarını pozan 16 nəfər müvafiq protokol tərtib edilməklə inzibati məsuliyyətə cəlb olunub. Ölkə xəbər davam edir. Kiçik mühərrikli və dizel avtomobillərinə tələbat artıb. Bu isə bu cür nəqliyyat vasitələrinin qiymətinin bahalaşmasına səbəb olur. Əməkdaşımız Nəriman Hüseynzadə Bakının avtomobil bazarındakı vəziyyətlə tanış olub, ətraflı reportajda.